Bugün biz əslində çox maraqlı bir meyvə mi desək, ot mu desək, ədviyyat mı desək, bitki mi desək, bunlardan danışacağız. Razyana. Sözün açıq razyana mənim üçün əslində çox bir şey ifadə etmirdi. Çünki razyana sözünü biz ancaq bazarlarda eşitmişdik. Mənə bir stəkan razyana, nə bilim ona filan şey, filan şey, filan şey. Amma qoxusunu çox bəyənmişdi zətrini biraz öncə iyiliyiniz. Sözsüz, yox. Kumarları yada sala sala. Məsələni araşdıran zaman məlum oldu ki, bizim elə bu razyana elə bildiyimiz şüyüd imiş. Amma əslində eyni şüyüd deyil, buna aptek şüyüd də deyirlər. Rusçada adı fenxəldir. Əslində də Azərbaycanda razyananın dadını bilməyən demək olar ki, yoxdur. Razyana nədir? Razyana elə bizim bildiyimiz qoğal. Yəni, razyananın dadına baxsanız, ətrini hiss eləsəniz, həmin saat qoğalın əsas ətrini verən və dadını verən razyana olduğunu görə bilərik. Razyana belə baxanda daha çox Aralıq dənizi sahillərində və yaxın şərqdə, elə o cümlədən Azərbaycanda, Qafqazda, bir də Qrımda da nativ olaraq yetişən və yetişdirilən mədəni bir bitkidir. Əlbəttə ki, şüydün qohumudur və qoxusu da və istifadə şəkli də şüydə çox oxşuyur. Razyananın daha çox toxumları üçün əkirlər. Razyananın bu tərkibindəki unikal bəzi xüsusiyyətlərdən qaynaqlanır. Bir kərə razyananın qoxusunu və ətrini heç nəyini qarışdırmaq olmaz. Bunu isə ona tərkibində 6.5%-ə qədər çıxa biləcək efir yağları verir ki, bu efir yağlarından da anetol deyilən təqribən elə bütün efir yağlarının 60%-ə qədərini anetoldur. Anetol unikal maddədir və onun qoxusunu yəqin ki, hamı xatırlayar. Uşaqlar belə bilərlər. Bilirsiniz, mən uşaq vaxtı şüyüd suyunu çox xoşlayırdım. Öksürək zamanı verirdilər və həmişə şüyüd suyu almaq istəyərdim. İndi o şüyüd suyunu tapmaq çətindir, doktor. Yox, apteklərdə. Yenə də var. Bəli. Yəni biz şüyüd suyuna... Körpələr üçün şüyüd suyu qazları qovmaq üçün, həm də ki, məydə ağrısı üçün çox geniş istifadə olur. Eyni zamanda öksürək üçün. Dünyaya gələndən sonra ilk dövrdə o formalaşana qədər deyil mi? Mədə bağırsaq sistemi çox istifadə olunur bildiyim qədər. Hətta artıq analar üçün xüsusi çaylar və s. növləri də əldə etmək mümkündür. Amma əks göstərişlər də var. Düzdür, biz onun faydasından hələ danışmadıq. Yəni, tibbi cəhətdən faydasından danışmadıq. Sözsüz. Razyana dediyim kimi, toxumları üçün, yəni meyvə deyirik biz onlara, meyvələr üçün yetişirilən mədəni bir bitkidir. Nə üçün meyvələr yetişirilər? Tərkibindəki efir yağlarının daha çox olmasını ötürü. Düzdür, razyananın tərkibində eyni zamanda 40%-ə qədər pili yağ da mövcuddur ki, bu da onu çox yaxşı bir heyvan yemi şəkilinə gətirir. Buna jımıq da deyirlər. Toxumların sıxılması nəticəsində meydana gələn bu pili yağı heyvanlara yemək olaraq verirlər, amma onun tərkibindəki efir yağlarını həm kosmetikada, həm tibdə, eyni zamanda da mətbəxtdə istifadə eləyirlər. Yəni, razyana bugün bizim digər pambıq kimi, digər bitkilər kimi texniki şəkildən əkilir, becərilir və onun toxumlarından istifadə olunur. Razyananın əlbəttə ki, ən məşhur olan istifadə şəkili çayıdır. Razyananın dəmləmələri. İstəyər qurudulmuş yarpaqların dəmləmələri, istəyər toxumların dəmləmələri. Göstərə də bilər. Əlbəttə, toxumlar da burada, bəli, burada gördüyümüz kimi toxumları vardır. Bax, bu toxumların dadını, mən dediyim kimi, bəl qoxusunu heç bir zaman unutmasını, çünki xüsusilə qoğal yeyirsiniz də. Mən inanmıram ki, Azərbaycanda qoğal yeməmiş bir adam tapılmış olar. Eyni zamanda razyana yarpaqlarından lapa kimi yaraların üzərinə qoyulmaq üçün də istifadə oluna bilər. Razyana nə üçün faydalıdır? Əlbəttə, qazlar üçün. Bugün istəyər uşaqlarda, istəyər böyüklərdə, qastrit səbəbi ilə, məsələn, biz burada biraz əvvəl baxdığımız şəkilləri yenidən baxsaq, görəcəyik ki, mədə möhtəviyyatının yemək borusundan keçməsi nəticəsində meydana gələn biz ona qastroözofagial refluks deyirik. Bu zaman meydana gələn yanmanı, yanma hissini və ağrını razyana dəmləməsi ilə aradan götürmək olar. Yəni, razyana bir mədə dostudur. Eyni zamanda razyana bir ana südü artırıcıdır, yəni ana dostudur. Yəni, qədimlərdən razyana toxumunun yemək borusundan keçməsi nəticəsində meydana gələn biz ona qastroözofagial refluks deyirik. Bu zaman meydana gələn yanmanı, yanma hissini və ağrını razyana dəmləməsi ilə aradan götürmək olar. Bir də ki, razyanadan dəridəki müxtəlif problemləri həll eləmək üçün, xüsusilə bu sızanaqları ortadan götürmək üçün, dərini gözəlləşdirmək üçün, bir də bunun dəmləməsi ilə göz də yuyulurmuş, bildiyim qədər ilə. Amma istifadəsində biraz diqqətli olmaq lazım imiş. Düzdür, o zəhərlənəcək qədər razyana yemək və ya istifadə eləmək sözsüz ki, mümkün deyil, amma nələri diqqət eləmək olar?
Raziyanın tərkibində efir yağları var. Ona görə ilk növbədə tamaşaçıların nəzərinə çatdırmaq istəyirəm ki, hamiləlik zamanı istifadə etmək olmaz. Olmaz. Amma ki, raziyana toxumu və raziyana meyvəsi deyirlər ona, çox faydalıdır. Tərkibində vitamin B, C, A, PP, yuxarı tənəffüs yollarının iltihabı zamanı, öskürək, asma, bronxit zamanı çox böyük effekt göstərir. Bir çay qaşığı toxumlardan, bir stəkan qaynar su ilə bir saat dəm almalıdır və gündə 3 dəfə 50 qram yeməkdən qabaq içmək lazımdır. Həm öskürəyin qarşısını alır, həm bədəni yumuşaldır, bəlhəmi də xaric edir. Ondan başqa gecə vaxtı da məsləhət edirəm, yarım stəkan yatmazdan qabaq əsəbləri sakitləşdirir, yaxşı yuxu verir. Körpələrdə zökəm zamanı bir çay qaşığı yarım stəkan qaynar su ilə 2 saat dəm almalıdır. Ondan sonra süzüb burun boşluğunu gün ərzində 2 dəfə hər burun boşluğuna 3 damcı tökmək məsləhətdir. Eramızdan qabaq qədim yunanlılar, qədim çinlər, hindlər, romamalar və misirlər çox geniş istifadə edirlər raziyananın toxumları. Qüvvət verici kimi və immuniteti qaldırırdı və ömrünü uzadılırdı. Yəni gəlmişkin, əzəliyə də tonus verən bir vasitədir bildiyim qədər. Tonusu immuniteti qaldırır. Əməlli başlı doping imiş ki. Düzdür, təbabətdə ancaq raziyananın toxumları istifadə olunur. Amma kosmetologiyada və kulinariyada raziyanın soğanları, deməli, çiçəkləri çox geniş istifadə olunur. Bir də ki, şorabalar, müxtəlif şorabalar hazırlayanda bunu istifadə edirlər. Hətta salatlara da doğruyurlar onun soğanını, eyni zamanda çox yaşıl növünü. Bəli, çox qəşəng ətirli dad verir. Çox az hallarda onu istifadə, demək olar ki, istifadə etmirik. Mövsümlükdür çünki. Bəli, mövsümlük tapmaq çətindir olduğuna görə. Amma tapması asan da olan başqa məhsullar haqda sizə danışmaq istəyirəm. Söhbət Olden Burger fermer xamasından gedir. Hörmətli tamaşaçılarımız, onları hər mövsümdə tapa bilərsiniz bizim dükanlarımızda. Alman keyfiyyətli, yüksək kalorili və yağlılığı 24 dərəcəli olan, yəni bu orta yağlılıq dərəcəsi hesab olunur. Xamalardan, fermer xamalarından gedir söhbət. Biraz öncə stresslərdən, o pis əhval-ruhiyyəni yəni qovmaqdan danışdı doktor ki, raziyana buna nail ola bilir. Hər halda eyni şey siz xamalarla da yaşaya bilərsiniz. Təbii ki, qida məhsulu olaraq və həmçinin əhval-ruhiyyənizi artırmaq üçün sadəcə onu açmaq, onu yemək, hətta bəzən içinə müəyyən dərəcədə şəkər də əlavə etmək antidepressant kimi sizə qulluq edə bilər. Bremen'də istehsal olunan Olden Burger xamalarını siz 2 qablaşdırmada görə bilərsiniz dükanlarımızda. Kiçik ölçüdə, yəni 200 qramlıq bax belə stəkanlar demək olarsa və yarım kiloqramlıq fermer xamasını istənilən marketlərdə əldə edə bilərsiniz. Yeyin, nuş edin və təbii ki, təzədən onun dadını yaşamaq, hiss etmək arzusuna gəlin və daha bir faydalı məhsuldan danışmaq istəyirik. Söhbət Borges zeytun yağlarından gedir. Bugün zeytunun adı çəkilmədi, amma zeytun da bir çox hallarda təbii ki, çox faydalıdır. Borges zeytun yağlarının tərkibində Y vitamini çox zəngindir. Eyni zamanda antioksidantlar var. Ümumiyyətlə, bu antioksidant ifadəsini biz istifadə edirik. Çünki həqiqətən cavan qalmağımıza kömək edən maddələrdəndir, vasitələrdəndir və uzun müddət dərinin cavan eyni zamanda elastikliyini qorumaq istəyirsinizsə, Borges zeytun yağlarından istifadə etməyi sizə tövsiyə edirik. Uşaqlarda, yaşlı insanlarda, xanımlar həm qida olaraq, həm müalicəvi bir vasitə olaraq, eyni zamanda kosmetik vasitə olaraq da zeytun yağlarını, Borges zeytun yağlarını sizə tövsiyə edirik. Gelişin sponsoru Multitaps Immuno immunitetinizi hər zaman möhkəmləndirməyə sizə kömək edəcək. Eyni zamanda müəyyən soyuq dəymələrdən, qripdən qoruyacaq. Bu, Avropadan ən popüler
popüler vitamin ve mineral kompleksidir. Multitaps immuno vitaminleri arasında xüsusilə uşağınızın inkişafına xidmət edən müəyyən kompleksler de var. Müəyyən yaş dövrlərində bax bu mineral ve vitamin kompleksindən istifadə edə bilərsiniz. Multitapsların tərkibi 11 vitamin ve 9 mineraldan ibarətdir. Bu vitaminlerin tərkibində şəkər, süni rəngləyicilər və konservantlar yoxdur. Yəni bu yüksək artıq səviyyədə təhlükəsizlik deməkdir. Nömrələri sizə deyim 449-86-64, 449-86-44 nömrəsinə hər zaman zəng vurub daha ətraflı multitaps immuno vitaminləri haqqında məlumat əldə edə bilərsiniz və yaxud da apteklərdən soruşa bilərsiniz. Natura Siberica yaban otların kosmetikasında daha bir yenilik. Gözəlliyinizi vurğulamaq üçün xüsusi hazırlanmış, tam təbii və bitki mənşəli organik dekorativ kosmetika seriyası. Bu və mütəmadi olaraq yenilənən Natura Siberica çeşidlərini yeni ünvanda açılan Azərin hədiyələr dükkanında əldə edə bilərsiniz. Yeni ünvan, Çəmənzəminli küçəsi 14, telefon 441-0690.